Məkkəyə ilk ziyarətimi sözlə ifadə etmək olmaz. Mən hey ağlayırdım. Sadəcə arada özümü saxlamağa çalışırdım. İstəyirdim ibadət edim, ya nəsə edim, amma saxlaya bilmirdim. Hey ağlayırdım. Məkkəni ilk ziyarətimdə ümrəni 5 dəfə ard-arda etdim. Doya bilmirdim. Bu mənim Məkkəyə ilk səfərim idi. Mən özümlə kitab götürmüşdüm ki, hərəkətlərin sırasını itirməyim. Mən hər andan ləzzət alırdım. Heç vaxt unutmayacağam. Xüsusən Məkkəyə gedən yol çox maraqlı səyahət idi. Arada yadıma düşəndə bəzən elə olur ki, sanki sən uçursan. Sonra mən bəzi şeyləri anladım. Anladım ki, niyə İslamda gündə 5 dəfə namaz qılmalısan? Arada biz düşünürük ki, bu ibadətlər Allaha nəyə lazımdır? Yox, ona lazım deyil. Amma əgər ibadət etməsək, qəlb acından ölər. Qəlb buradadır. Bədən kimi onu da qidalandırmalıyıq. O da yaşamalıdır. Amma ona nə su, nə apelsin şirəsi, nə də ət lazım deyil. Ona başqa şey lazımdır. Allahla rabitə və gündə 5 dəfə ibadət qəlbin qidasıdır. Bunu etməsək, o acından ölər. Bax, mən xüsusən Məkkədə bunu hiss edirdim. Sanki ətrafda mələklərin varlığını hiss edirsən. Emosiyalar belə idi.